Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə çox dadlı, həm də qeyri-adi görünüşlü bir peçeni hazırlayıram. Yayda kremli un məmulatlarından, şirniyyatlardan istifadə eləmək olmur, amma çay süfrəsi üçün çox dadlı peçenilər hazırlaya bilərsiniz. Çox sadə evdə olan ərzaqlarla dadlı peçeni hazırlayırıq. Bizə lazımdır 125 qram margarin, 1 ədəd yumurta, 125 qram bitki yağı, ətirsiz, dadsız bitki yağından istifadə olunur. 1 stəkan və başı 1 barmaq əksik şəkər tozu, çay qaşığının ucunda, demək olar ki, 4-də 1 çay qaşığı duz, 1 paket vanil və yaxud əgər çəki iləndirsə 1 çay qaşığı vanil, 2 xörək qaşığı bizə kakao lazımdır, 450 qram un və 10 qram qabartma tozu. Unla birlikdə qabartma tozunu əliyirik. Yağı əvvəlcə doğrayırıq və otaq temperaturunda mütləq əritmək lazımdır. Yağı dərin bir qaba əlavə eləyirik. Üzərinə bütün ərzaqları, şəkər tozunu, duzu və vanili yaxşı-yaxşı qatırıq. Krem halına gələnə kimi çalırıq. Bitki yağını da əlavə eləyirik. Gördüyünüz kimi artıq krem halına gəldi və yavaş-yavaş unu əlavə eləyirik. Xəmiri yoğururuq. Gördüyünüz kimi belə ələ yapışmayan bir xəmir alınır. Tam hazır deyil. Təqribən yarım stəkan un qatılacaq bu xəmirə. Ona görə qatmıram ki, xəmirin yarı hissəsinə kakao qatılacaq. Xəmiri iki hissəyə ayırırıq. Xəmirin yarısına kakao qatırıq. Xəmirlərimiz hazırdır. Xəmirlər qurumasın deyə salafana bükürük və 10-15 dəqiqəlik soyuducuya qoyuruq. Xəmirin üzərinə salafan səririk. 3 mm qalınlıqda yaymaq lazımdır. Qulok səririk ki, əlavə undan istifadə eləməyək. Un xəmiri bərkizir, peçinilər quru alınır. Və belə dairələr kəsirik. Müxtəlif ölçüdə kəsə bilərsiniz, bundan bir qədər iri dairədə kəsmək olar. Kakaolu xəmiri də eyni qayda ilə yayıb kəsirik. Və kənarlarından çıxan xəmirləri yenidən birləşdirib, yayıb kəsirik. Xəmir ərisə, yəni yağlı, şəkərli xəmir olduğuna görə tez əriyir otaq temperaturunda. Ona görə də bir yerə yığdıqdan sonra 5-10 dəqiqəlik soyuducuya qoyuruq. Və indi peçeniləri hazırlayırıq. Altı yapışmasın deyə biraz un səpirik. Mütləq əgər ağ dairədə başlamışsınızsa, kakaolu dairədə bitməlidir. Və beləcə dairə halı veririk. Gülümüzü hazırlayırıq. Və hazırladığımız ağ dairəni, yəni birinci dairəni, axırıncı dairənin üstünə salırıq. Və beləcə bir yerə yığırıq. Gördüyünüz kimi belə bir formada peçeni hazırlayırıq. Çox maraqlı görünüşü var. Hazırladığımız peçeniləri ehtiyatla bıçaq vasitəsilə götürürük və yağlı kağız sərilmiş listə qoyuruq. 170 dərəcədə 8-10 dəqiqə bişiririk. Artıq gül peçenilərimiz hazırdır. Bu bir listidir. Çox dadlı və ağızda dağılan bir peçenidir. Hazırlayın sizdə. Hazırlayan hər kəsə nuş olsun. Ruziniz bol, bərəkətli olsun. Videonu bəyəndinizsə like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.